Xocalı rayonunun Fərdux kəndi ətrafında ayrı-ayrılıqda 3 yerdə aparılmış qazıntılar zamanı 1-ci Qarabağ müharibəsindən qalma insan skeletləri aşkar edilib. Unikal xəbər verir ki, Azərbaycan ordusunun hərbçiləri Fərdux kəndi ərazisindəki mövqələrdə qazıntı işləri apararkən insan qalıqları aşkar edib. İnsan qalıqlarının Fərdux dağ uğrunda gedən hərbi əməliyyatlarda həlak olan hərbçilərimizdən və Xocalı soyqırımı zamanı bu yolla çıxmaq istəyən azərbaycanlılara aid olduğu ehtimal edilir.